Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı şəhəri Binəqədir rayonu Süleyman Sani Axundov küçəsində obyektdə yanğın başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Binəqədir rayonu Süleyman Sani Axundov küçəsində obyektdə yanğın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri Xüsusi Riskli Xilas Etmə Xidmətinin və Bakı Regional Mərkəzinin Müvafiq Xilas Etmə Qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir.